Mən Səfərsoy Rza Əlioğlunun yoldaşı Təranə Səfərsoy Həsən qızıyam. Mən 1988-ci ildən bu günə qədər Azərbaycan xalqının yanında olmuşam. Həmişə də xalqımın dərdini dərdim bilmişəm. Öz şəxsi mənafiyimi heç bir vaxt düşünməmişəm. Son olaylar da onu göstərir ki, mənim yoldaşım Rza Səfərsoy Əlioğlu, o hələ 15 yaşı olarkən Azərbaycanın müstəqilliyi üçün çarpışmış vətən oğludur. Sovet imperiyasının, Rus soldatlarının dubinkasını yemiş bir vətən evladıdır. Rıza Səfərsoy 17 il Azərbaycan ordusunda ali təhsilli zabit kimi xidmət edibdir. Hal-hazırda gördüyünüz bu yaxamda olan medallar Rıza Səfərsoyun vətən üçün etdiyi xidmətlərin nəticəsidir. Onun bir günahı var. Azərbaycan vətənini canından çox sevməkdir. Hətta sosial şəbəkədə də belə bir paylaşım edir. Əgər vətənimi sevmək cinayətdirsə, məni vətənimi sevdiyim üçün öldürün. Rıza Səfərsoyun heç bir günahı olmayıbdır, heç bir cinayət işlətməyibdir. Qanundan qanunsuz heç bir hərəkət etməyibdir. Yeganə hal-hazırda Rıza Səfərsoyun üstünə şər böhtan xarakteri maddələr qoyurlar ki, terrora çağırış, dövlət əleyhinə çağırış. Rıza Səfərsoyun heç bir elə çağırışı olmayıbdır. O çox sülhsevər, demokratik fikirli, ziyalı bir insandır. Rıza Səfərsoyun ancaq və ancaq sosial şəbəkələrdə paylaşılan tənqidi, hal-hazır ki, rüşvətxor məmurlara qarşı tənqidi fikri və siyasi düşüncəsinə görə Rıza Səfərsoyun üstünə şər böhtan qataraq tutublar hal-hazırda. Dövlət Təhlükəsizliyi Nazirliyində saxlanılır. Onu da bildirim ki, ayın 6-sından Rıza Səfərsoy evdən çıxıb evə qayıtmamışdı. Ondan ayın 9-una qədər mən heç bir məlumat almamışdım. Səryan rayon polisinin bildirdiyinə görə Bakıdan Rıza Səfərsoyun həbs olunmasını sifariş veriblər. O sifarişi kim veribdir, günü bugündə bəllidir. Söz, mən şəxsən xanım olaraq onu düşünürəm ki, Rıza Səfərsoyun hal-hazır son dövrlərdə olan enerji böhranı ilə, ölkə daxilində olan böhranlarla, gəncə hadisələrindən olan hadisələrlə bağlı Facebookda hamı kimi qanun çərçivəsində tənqidlər etmişdir. Millətimizi, xalqımızı erməni adlandıranlara cavab vermişdir ki, erməni sizin özünüzsüz, Azərbaycan xalqı erməni deyil. Mən bu xalqın yolunda ermənilərlə döyüşmüş bir vətən evladıyam. Məlum məsələdir ki, yüksək vəzifəli bir məmur sifariş veribdir. Kimliyi bəlli deyil bugünə qədər də. Mən onu deyə bilərəm ki, Rıza Səfərsoyun qardaşını bir sutka həbsdə saxlayıblar. Xəstə anasını ikinci qrup əli yeriyə bilməyən anasını Səryan polisinə aparıblar. Bütün gecəni orada qalıbdır. Səryan polisindən işgəncə verərək öyrəniblər Rıza Səfərsoyun hal-hazırda Bakıda yaşadığı ünvanı və mənim evimə Nərmanov rayon polis işçiləri gəlibdir. Mənə də təzyiq göstəriblər ki, Rıza Səfərsoyun yerini deyim, bilmədiyim üçün demişəm, bilmirəm. Zatən bilsəm də deməzdim, əgər həyat yoldaşımın yolunda məni öldürəcəkdilərsə, qoy öldürsünlər. Çünki mən ölümdən qorxmuram. Mən Azərbaycan xalqının torpağımın müdafiəsi üçün ermənilərlə döyüşmüş bir xanımam. Bunu burdan açıq deyirəm. Sonra isə onu bildirirəm ki, bu şəraiti mənə yaratdığınız üçün, fikrimi söylədiyim üçün hamınıza təşəkkürümü bildirirəm. Onu deyirəm ki, Rıza Səfərsoydan ayın 6-sından 9-una qədər heç bir xəbərim olmayıbdır. 9-u dünən saat günorta radiyələrində mənim ev nömrəmə zəng gəlibdir. Bildiriblər ki, dövlət təhlükəsizlik xidmətindəndir. Sonra isə yoldaşıma veriblər dəstəyi. Yoldaşım deyib ki, Təranə xanım, məni şəhərdə həbs ediblər, hal-hazırda burada saxlanılıram. Bu gün isə yenə zəng gəlibdir. Özünü vəkil kimi təqdim edibdir ki, mən Tural Şükürov dövlət tərəfindən Rıza Səfərsoya ayrılmış vəkiləm. Və Rıza Səfərsoy haqqında mən nəyə deyə bilərəm? 17 il Azərbaycan ordusunda xidmət etmiş Rıza Səfərsoy ikinci qrup əlildir. Yüksək qan təzyiqindən əziyyət çəkir. Mən burada onun dərmanlarını yatırmışam. Dərmanlarını belə özü ilə götürməyibdir. İkinci qrup əlil, hal-hazırda ürək əməliyyatına ehtiyacı olan bir vətən evladını şər böhtan xarakterli maddələrlə nəyə görə orada saxlayırlar? Mən bütün media qurumlarına, beynəlxalq təşkilatlardan Azərbaycanda olan
haqsızlığa qarşı səslərini qaldırmasını istəyirəm. Azərbaycanda baş verən bu qanunsuz həbslərə dur deməsini xahiş edirəm. Diqqətinizə görə öz təşəkkürümü bildirirəm. Onun hansı maddələr? Vəkil demədi ki. Onun demək maddələri deyibdi. Orada qeyd olunubdur maddələr. Yəni çağırışdır. 214 deyəsən dedi 214.1 214 içi 281. Bəli, demək maddə indi mən bilmirəm, vəkillər bilər hər halda bu nədir? Terrora çağırış, devlet əleyhinə çağırış maddəsi ilə Rıza bəyi həbsdə saxlayırlar. Rıza bəy heç vaxt belə bir çağırış etməyibdir. Rıza bəy dünya Azərbaycanlıları Milli Hərəkatının üzvüdür. Azərbaycanda demokratik, sivil yolla söz azadlığının, xalqın normal yaşaması üçün öz fikrini bildirən ziyalı bir vətən evladıdır. Rıza bəyin səhhətinin ağır olduğunu bir daha diqqətə çatdırıram və Rıza bəyə təcili surətdə azadlıq tələb edirəm. Və Rıza bəylə bahəm o biri həbs olunan vətənsevər evladlarına da azadlıq tələb edirəm. Diqqətinizə görə öz təşəkkürünü bildirirəm. Sağ olun.